Salam hamıya, bugün sizden bölüşəsi daha bir farklı reseptim var. Son zamanların trendi olan bu stəkanda tortları mən də hazırlamaq istedim. Hazırlamışken resepti sizinle de bölüşmek kararına geldim. Deyərdim ki, bu tortların hazırlanmasının en büyük özelliği istediğiniz miqdarda hazırlayabilməyinizdir. İçliği için ise farklı içliklerden istifadə edə bilirsiniz. Mən bu sefer bananlı karamelli içlikten istifadə eləmişəm. Məncə daha da sizi intizarda saxlamadan gəlin reseptle tanış olaq. Əvvəlcə bisküvi hazırlamaqdan başlayaq. Bisküvidən ötürü bizə qoz lazım olasıdır. Qozu tavaya götürmüşəm. Birazcık qovururam. İsa koymuyor mu videomu çekmeye? Ver abama. Bak. Götür dur. Telefonumu koyurum buraya çeksin. Hala parsın mami. Mamiye ver. Olmaz aparmaq. Mənə lazım daha be. İş görürüm mən abinə. İndi diğer işlemleri görək. Kapma yumurtaları sındırıram. Biraz su kabarana kadar mikserle çırpıram. Daha sonra şeker tozunu az ilave ederek çırpmaya devam edeceğim. Gördüğünüz gibi yumurta yaxşı ağardı ve artdı. İndi bura südü. Ve duruya ilave ederim. İhmalca karıştırıram. Başka bir kapta un götürmüşüm. Onun üzerine kabartma toz döküyorum. Ve karıştırıram. Ve buralara veririm. İhmalca yeniden karıştırıram. Son olarak hırdaladığım kozları da buralara veririm. Blenderdən də keçirmək olar. Mən bıçaqla xırdalamışam və yaxşı-yaxşı qarışdırıram hamısını. Və xəmirimiz hazırdır. İndi bişirəcəyim, qaba tökürəm. Və öncədən qızdırılmış 180 dərəcəli sobada göndərirəm bişməyə. Karamelli kremi hazırlayaq. Tavaya şəkər tozu götürmüşəm. İndi qoyuram qaza, qısıq ateşdə şəkər tozu tamamilə ərisin. Eyni zamanda qaymağı da bir qazancaya tökmüşəm. Onu da yaxşı isinməsi üçün qaza qoyuram. Qeyd edim ki, qaymağınız yoxdursa süddən də istifadə eləmək olar. Qaymağı qaynatmırıq, sadəcə qızdırırıq. Bir ədəd banan götürmüşəm, bananı doğruyuram. Bu qapda hazırlayacağıma görə qap balacadır. Ona görə də bananları 4 yerə ayırıram. Elinde çiğ yiydi, elinde var. Da. Elinde çiğ ve çesim. Şeker tozu ermeye başladı. Bu şekilde çınarladığım notaları doğrayacağım. Ki tamamen hamısı ersin. Kaymak da yaxşı esindi. Altını söndürdüm. Gördüğünüz gibi rengi karamel rengine geldi. İndi kaymağı bura tökürüm. Yaxşı karıştırıyorum. İndi bura çıra yağını alav edirəm. Çıra yağı tam əriyene kadar karıştırıyorum. Yağ da tamamıyla əridi. İndi bananları da bura tökürəm. Karıştırıyorum. Çok az pişirəsiyim bananlarla yerde. Yani çok pişirmek yoktur. 1-2-3 dakika pişirəsiyim. Karıştırıyorum. Ve hazırdır. Gördüğünüz gibi bu kıvamda alındılar. Şimdi başka bir kıvaca töyürüm ki tamamen soysunlar. Demek ki bisküviti hazırladım. 180 dereceli sobada 40 dakika hazır oldu. Koydum ki soyusun. O arada askerse olsun. Hiç diyen tarafı. Ama fikir yoktu. Musluk balaca kurukları çesesiyem. Yani yoktu. Lise de olar. Nasıl? Kıvama. Niye o iyi misin? Bu çok pesat bir tot. Kesmeyeceğim de yaxşı. Kesmemişim axı, götürüş yiyen şeydi ama. Bu yoxudur. Tot. Vara.
Ama kessin, bakın da yukarı. Ay yukarı. Kessin de kesmeyeyim hele iyi yesen. Gel. Kessin de kaşıyasın. Kaşıyasın bunu. Ben de bisküviti 30'dan şiir ayırıram. Deməli, tortu bu seçenin içerisinde yığmaq istəyirəm. 3 dənə də belə halqa kəsən formam var. İndi sizə göstərim. Hamısı deməli, mənə lazım olan üçdədir. Bu alt hissəsini, bu orta hissəsini, bu da üst hissəsini. Bu şəkildə kəsəsiyim. Əgər sizdə belə halqalardan yoxdursa, stəkanoz ölçüsündə kağızdan da kəsib, kağızı biskvitin üstünə yerləşdirib, kənarı ölçüsündə kəsə bilərsiniz. Esra da məndən tək danışır. Bu arada mən plastik stəkanını istifadə edəcəyim. 200 ml-likdir. Kağızdan da istifadə eləmək olar, fərqi yoxdur. İndi biskvitdən belə 3 forma kəsirəm. Bu şəkildə belə kəsəsiyəm. Və hazırdılar. Bu şəkildə kəsim. Hər ölçüdən 3 dənə. Deməli, biskvitlərimiz hazırdır. İçliyimiz hazırdır. Kremi də keçən səfər hazırladığım bilinçik tortundan krem qalmışdı. Ondan istifadə eləyəsəyəm. Həmin videonun linkini açıqlama qisminə qoyasıyam. İndi stəkanımı götürürəm. Alt hissəsinə ilk kəsdiyim balaca ölçüdə olan biskviti yerləşdirirəm. Üstünü biraz sütlə isladıram. Üzərindən krem sıxıram birazcık. İçlikdən əlavə eləyirəm. İkinci biskviti yerləşdirirəm. Eyni şəkildə biraz süt sürtürəm. Üstünə yenə krem sürtürəm. Yenidən içlikdən əlavə eləyirəm. Və sonuncu biskviti yerləşdirirəm. Sütləyirəm. Üstünə yenidən krem sürtürəm. Üstünü biraz daha səliqəli şəklə gətirirəm. Və hazırdır. Üzərində istəyə uyğun olaraq bəzəmək olar. Hələlik digərlərini də hazırlayıram. Sonra baxasıyam nə tər bəzəyim deyə. Bu hazırladığımda vaxt itirmədən soyuducuya qoyuram. Tortlar hazırdılar. Üstünü bəzəməyə çatdıra bilmədim mən. Çünki Asker yemək istədi. Esra da həmçinin. Amma istəyiniz uyğun olaraq siz bəzəyə bilərsiniz. Bu verdiyim ərzaqlardan 3 ədəd 200 ml-lik stəkanda tort alındı. Daha çox hazırlamaq istəsəz ərzaqların miqdarını artıra bilərsiniz. Tortları hazırladıqdan sonra 1-2 saat soyuducuda saxlamağı unutmayın. Bacı, bax, hani özün üçün yiyib ki, bunu götürecek deyin, git tez ol. Bax, yiyir, teyin, teyin. Görsən, gözü bax, sənin stəkanındadır, yiyecek dayan gəlin. Нет, мама обещает то. Нет, это папа купил. Нет. Папа это купил. Нет, мама обещает. Папа купил. Мама обещает. Папа купил. А? Нет. Что? Нет. Это мама обещает, мама обещает. Ты иди. И тебя и тебя. У меня есть? Да. У меня есть. Вот такой. İslam gözlərinə işıq gəldi. Bu göründə ki, bir dənə də var. Mən bu qurdum. Dayı bu pabi. Nə? Dayı? Nə, cəsəmən budur. Dayı bu pabi. Dayı bu pabi. Nə, çoçuyum. Mama yeməsin? Dayı üçün. Poçumu? Dayı üçün. Mama yeməsin də deyilsin, ha? Da. Niyə? Bu, dayı. Dayı. Dayımıram, yoxdur dədə evdə, mama yiyir. Dayı. Mama yiyir. Nöt. Yiyir, otur. Dayı.
yiyemez ki. Abdel. Mama yiyesin. Ne yaptı? Tuştu. Gidiyoruz. Evet. Ben gidiyoruz. Tuştu. Da, Abdel. Ne yapayım? Не даю. Да. Нет. Я буду ругать. Нет, не надо ругать. Не надо ругать, сиди отсюда. Иди садись на место, кушай. Отпусти, дядя. Нет, не опущу. Отпусти. Нет. Тебя есть. Тебя есть. Нету. Тебя есть. Нет. Я это буду кушать. А да это папа. Не даю, еле чёрным ёхты папа ебда. Папа есть дозун чун сэр узда. Папа есть и сэр. Tuştu, abdel. Dede yiğitti, seher yiğitti. Yiğitti. Ha, yiğitti, kokma. Dede de babacı, bu sattat. Da. Dede de tot, dede de babacı. Da. Da, kötü bu değilsin mi? Da, asker de yiyisin, bacı da yiyisin, mama da yiyisin. Da. Şu acet otur yerinde ye. Da говорилось. Pato yedi, da. Da. Bacı yedi ha. Yani sen şimdi götür şu kıyasını. Tez onu ye. Beh beğenmişsin diyesin. Oh iyi de savcı. Buraya yet. Da kuşu. Gel yedek ya. Tamam biz kuşu. Kuşu gel. Ümid edirəm videonu və resepti bəyənmisiniz. Növbəti videolarda görüşənə dək. Hələlik.